gələr. Hər vaxtınız xeyr olsun. Testin izahlarını verəcəm və testi qruplara göndərmişdim. His həyecan. Bizə nə deyir? Baxaq birinci arfoqrafik baxımdan ardıcıllığı tamamlayın. Baxırıq, his həyecan, həyəcan, doğrudur. Hər günkü, doğru deyil, hər günküdür. Hər günkü səhvdir, hər günkü olmalı idi. Sonda ö Doğru, səf, ling doğrudur. Deməli, doğru səf, doğru. Bizə lazımdır bura səf sözü tapmaq. Məhrum sözü də var, mərhum sözü də var. Məhrum nə isə kimsə azadlığından məhrum etmək. Bir də var mərhum ölü mənasında. Natu mort doğrudur. Knockout doğrudur. Patient yox, patient. Yazılışda y də var. Cavab olacaq e variantı. Burada e variantında olan söz yazılmalı idi. Atına xəç çəkilmiş hansı hecə 2 şəkilçidən ibarətdir? Barış sözün köküdür. Bardan barış olmur. O barışdı, biz barışdıq. 2 şəkilçidən ibarətdir. D zamandır, q şəxs sonluğudur. Biri götürürəm. Alovlan sözündə sözün kökü alovdur. Alovlamaq deyə bir söz yoxdur dilimizdə. Lan bütövdür. Lan leksik, bir dənə leksik şəkilçi oldu burada. 1 şəkilçi var. İkinci variantlardan çıxdım. Qaldı cavabımız hal-hazırımızda 1. E, elə burda cavab deməli burda 1 yoxdur, demə, demə olmaz. Qarşı sözün kökü, qarşılanmaq, qarşılaşmaq üçdə var. 1 e, hecada, iki leksik şəkilçi. Məktub sözündən məktublamaq olmur. Məktublaş bütövdür. 1 dənə leksik. Qızardır sözündə qızarmaq, qızartmaq ır zamandır. Burda bütövlükdə dır yoxdur. Sadəcə d əslində t də orda. İnkarda işlədəndə qızartmır, qızartmır. Özündən sonra inkar bu samitlə başladığına görə d-nin t olduğunu əslində ortaya çıxardı. Sadəcə bura ır saitlə başladığına görə t d əvəzləməsi baş verib. Cavab oldu 1 3 5 b variantı. Sonra uyğunsuzluğu seçən Qəlb yadınızda qalsın, p ilə olan saхта mənasındadır. Qəlb pullar, saхта pullar. Bizə deyir uyğun olmayan. Bir də var qəlb. Qərb də ürək deməkdir. Və bu sözlər yadınızda qalsın ki, paronim sözlərdir. Bir hərfinə görə mənası dəyişir və bunlar homonim olan sözlər deyil. Dəmiyə suvarılmayan yerdir, doğrudur. Adekvat bu da eyni uyğundur. Legitim qanuni, qanuna uyğun olan Yiyə sahibdir, yiyə əşyadır. Sahib olan mənasında yiyədir. Məsələn deyir, yiyəsiz, yiyəsi yoxdur, sahibi yoxdur bu mənada işlənir. Cavab olacaq C variantı uyğunsuzluqda. Cürgələrdən hansında frazeoloji birləşmə sinonimi işlənmə ilə işlənmişdi? Frazeoloji birləşmə sinonimi ilə işlənib. Əl tutmaq frazemdir. Ancaq kömək etmək tərkibi bir dənə feildir. Bu bir mürəkkəb feildir, bir sözdür. Bir sözləndə ümumiyyətlə frazeoloji birləşmə olmaz. Frazeoloji birləşmə sabit birləşmələrdir, dəyişməzdir. Yəni biri var sərbəst, biri var sabit. Sabitlərdə mən heç nəyə toxuna bilmirəm tərəflərinə. Sərbəstdə toxuna bilib dəyişə bilərəm. Frazemlərin sinonimi də, antonimi də, məcazi mənadı olmalıdı məna tayları. İndi burda olmadı. Ağzına sualmaq susmaq mənasındadır. Dil dilөтmək çox danışmaq. Bunlar antonimdir. Ağ yuyub, qara sərmək, çirkli olmaq. Ol et eləy ilə əsasən frazezm düzəlmir. İstisnalar çıxmaq şərti ilə. Başdan çıxarmaq, aldatmaq bir sözdür. Bir sözlə də sinonim frazezmlik yaratmaq olmaz. Bunun qarşılığı da sinonim də frazezm olmalı idi. O onun məsələn mənasını ifadə etdik mənada. Başı ayazmaq özünə gəlmək. Bəli, başı ayazma deyil, başımayazdır. E, Məsələn, işlərim azaldı, biraz rahatlaşdım mənasında. Cavab olub E variantı özünə gəlmək. Sonra sintaktik yolla əmələ gələn sözlər hansı bənddədir? Sözün sintaktik yolla yaranması o deməkdir ki, söz mürəkkəb sözdür. Məsələn, kəklik otu sözü sintaktik yolla yaranmış isimdir. 2 sözdən ibarətdir, 2 tərkibi var sözlər birləşib mürəkkəb. Evdar sözü morfoloji yolla yaranmış sözdür. Üzərində leksik şəkilçi var. Ancaq yadınızda qalsın ki, mürəkkəb sözün üzərinə 10 dənə də leksik şəkilçi qoşsam, o onun quruluşuna təsir etməyəcək və o yenə də mürəkkəb olacaq və o yenə də sintaktik yolla yaranacaq. Yəni leksikə görə mən ona morfoloji yolla yaranıb deyə bilməyəcəm. Rəhimsiz sözündə rəhim sözün köküdür, siz leksikdir. Hökmsüz sözün köküdür, dar leksikdir. Əlüzüyan 2 kökdən ibarətdir. Yuyan, daha doğrusu 3 kökdən əl, üz, yuyan 3 kökdən ibarətdir. Bu bir dənə sintaktik üsulla yaranıb. Bunlar isə söz düzəltmə olduğuna görə morfoloji üsulla yaranmış oldu. Gülməkdən gülüş, çökməkdən çökək, günə baxan 2 dənə burada kök var. Bu sintaktikdir, ancaq bunlar morfolojidir. Gülməkdən güldürmək, malı-məli fel isifətdir. Malı-məli həm fel isifət şəklində ola bilər, ə, həm də vacib şəkil ola bilər yerinə görə. Ə, sadəcə sualına, cümlədə işlənmə məqamına baxırıq. Baxmaq, baxdırmaq, itmək, itirmək, itirməli. Deməli bu morfoloji isuldu. Yanmaqdan yanacaq dayamaqdan dayanacaq, çomadan çomacıq düzəltmədir morfolojisudur. Xoş və bəxt. Əl, üz yuyan. İt və burnu. Burdakı u mənsubiyyətdir, itim burnu mənasındadır. Hər üçü mürəkkəb sözdür, hər üçü sintaktik üsulla yaranıb. Ən kökü sözlər cərgəsini müəyyən edən xatırlayaq. Ən kökü sözləri biz necə tapırdıq? Birinci söz düzəltmə olmalıdır düzəltmə. 2. kökləri mütləq, mütləq eyni mənanı verməlidir. Yəni bu o deməkdir ki, kökləri eyni nitq hissəsi olmalıdır. Kökləri fərqli nitq hissəsi kökləri amoniya ola bilməz. Üzlük, öz üz üzlük. Burada kök üz ismidir. Liç adlara qoşan şəkilçidir. Üzməkdən üzücü, əzici, yazıcı, pozucu, nəsə kəsici. Deməli, feldir ki, Mən başqa bir feillərə bunu artdıra bildim. Bunun kökü feildir, bunun kökü isimdir. Axı dedik, eyninin iksəsi olmalıdır. Kökləri müxtəlif in indiksə ola bilməz. Üzdəki, evdəki, dəkidəki də adlara qoşulan şəkilçidir. Bununki də isim oldu. Birinin kökü feil olduğuna görə bu variant çıxdı. Sıxmaqdan sıxıcı, əzici, kəsici feilə qoşulan şəkilçidir. Bu feildir. Yazmaqdan yazılmaq, sıxmaqdan sıxılmaq. Burda da kök fəildir. Sıxmaq. Bu söz kök və qrammatikdən ibarət olduğuna görə bu söz sadədir. Eyni kökü sözlər də sadə sözləri sevmir. İki söz variantda kökləri eyni mənanı versə də sözün biri sadədirsə, digərləri düzəltmə olsa da bu söz cərkeyni pozdu. Və bu cərkey eyni köklü olmayacaq. Düzlən, düzlən, genlən nə oldu? Çünki sifət. Düzlük, yaxşılıq, pislik kökü sifət. Düzəl, kökəl, genəl kökləri sifət oldu. Üzərlərində leksik şəkilçi var. Cavab olacaq D variantı. Yarmaqdan yarğan, yarmaqdan yara, yaradan yaralı, yaramaqdı, yaraşmaqdı, yaraşıqdı. Bu mənim işimə yarayır, köynə yaldım, mənə yaradı, mənə yaraşdı və yaraşıq oldu. D variantının ikisinin kökü yarmaqdır, birinin kökü yaramaqdır qaçmaqdan qaçaq, qaçmaqdan qaçağan, qaç anda feili bağlama. Kök və qrammatik söz sadədir. Bunlar düzəltmədir, bu isə sadədir və köklü olmayacaq. Cavab oldu D variantı. Sonra deyir ki, hansı fikir yanlışdır? Qalmaqdan qaldır olmayacaq. Qaldır sözün köküdür. Qalmaqdan qaldırmaq olmayacaq. Qaldır sözün köküdür. Ə, sadə feldir. Qaldırmaq. Sadə fel doğrudur. Yanlışı isdir bizdən. Keçməkdən keçilmək, keçilmək, keçirmək m inkar, azdakı gəriqəti gələcək zaman. Düzəltmə fel və ya sifət. Bəli, deyirəm ki, bu yoldan keçilməz. Burda zaman olacaq. Birdə deyirəm ki, keçilməz yollar. Orda keçilməz yollar deyəndə məz bütövlükdə leksik şəkilçi olacaq və sifət olacaq. Amma deyirəm bu yoldan keçilməz. Həmen təhlil etdiyim kimi olacaq. Yəni bu iki cür təhlil olunana bilən sözdür. Sifət kimi olanda, deməli məsələn necə olur? Tutaq ki, keçilməz yollar. Keçilməz yol, tutaq ki. Keçmək, keçilmək məz bütövlükdə leksik, leksik deyib qrammatik göstərəm. Birdə deyirəm ki, yoldan keçilməz bu zamanda başqa cür təhlil olunacaq. Keçmək sözün kökü, keçilmək, m inçar azdakı qeyri-gətə gələcək zaman, keçilər formasında deyən kimi zamanı nə olduğu ortaya çıxır. M-nı həmişə burada fel olanda ayrıca götürürük. Bu düzdür. Qopardı kök sabit, başlanıç forması qeyri-sabit. Qop sözün kökü, bir dəfə deyirəm ki, o nə isə qopardı qopmaq, qoparmaq, qopardı. Hə bir dəfə kök belə qaldı qop, başlanıç forması qopar. Bir dəfə də deyirəm ki, bu daq yerindən qopardı. Qopardı, qopar idi. Qop sözün kökü ar zaman qopar idi. Vurğu bura düşəcək. d idi. Başlanıç forması da qop olacaq. Yəni kökü yenə sabit qaldı. Bir dəfə başlanğıcı qoparmaq oldu, bir dəfə də qop oldu. Başlanğıç forma qeyri-sabittir. Bu düzdür. Yaraşmaq sözü sadə fel deyil. Yaramaqdan yaraşmaq, yarmaq, yaraşmaq sadə deyil, düzəltmədir. Daşmaqdan, daşmaqdan daşqın kökü daşmaq felidir. Kökü daşmaq felidirsə, bəli, daş ismi ilə omonim olan sözdür. Cavab olur D variantı. Hansı cümlədə ı üstü 4 şəkilçi mənsubiyyət şəkilcisidir? İsmə artılmışdır. Sizi deyib gəlmişəm. Burada mənsubiyyət deyil. Şəxs əvəzlinin üzərində haldır. Maşını kölgədə saxlayın. Maşını nəyi? Onun maşını deyə bilmirəm. Kitabı nəşrdən çıxmışdı. Kitab onun kitabı. Bəli, burada olacaq mənsubiyyət və ismin üzərində. Onları yeni tanıyıram. Burda şəxs əvəzinin üzərində təsirlilik olacaq. Gələnlərin çoxu məni görmədi. Burda mənsubiyyət var, ancaq nəyin üzərində də sayın üzərindədir. Bizcə nə edir? İsmin üzərində də olsun. Qaldı C variantı. Fərqləndirilmiş sözlərdən hansısı təsirli halda işlənib? Atanın nəsihati faydasız olmaz. Atanın nəsihati mənsubiyyətdir. Elin gücü burda mənsubiyyətdir. Qazın lələyi qanun yazar. Burda getdi, saxla samanı gələr zamanı. Nəyi öz samanı deyə bilmirəm. Bu olacaq təhsili haldadır. Yalançının evi mənsubiyyətdir. Bu da getdi. Sonra nə deyir? E, Saitlə başlayan şəkilçi qəbul etdikdə qığı q-yı əvəzlənsin və isim olsun. Burda baxaq. Otaq otağın. Bəli, burda olacaq və söz özü isimdir parlaq parlağın olacaq parmağa olacaq. Ancaq nə deyir bizə? İsmin üzərində olsun bu şey, bu dəyişmə. Parlamaqdan parlaq necə sifətdir? Bunu çıxartdım variantdan. 2 olanları çıxartdım. Çiçək çiçəyin isimdir, bəli, götürəcəm. 1, 3-ü götürdüm. Ürkməkdən ürkək necə sifətdir? Dəyişsə belə sifətdir. Variantda yəni bizdə şərt o deyildi. Arıq necə, arığın necə? A, yəni dəyişsə də arıq sözü sifətdir. Yəni bunu götürməyəcəm. Mənə deyir ki, isimi olsun və bu dəyişmə baş versin. A variantı cavabımız olacaq. Hansı bənddəki isimdə ismə məxsus bütün qrammatik şəkilçilər işlənmişdir? İsim deyil və ismə məxsus bütün qrammatik cəm, mənsubiyyət, hal, xəbərlik. Cavanlarımızdadır. lar, ımızdadır cəm var, mənsubiyyət var. A, sonra hal var, xəbərlik var. Və səmə nə demişdi? İsimdə cəvan sözü hansı nitq səsi də başlanıçı da qaldı. Cəvan necə? Bu koca, cəvan əksini tapan kimi bu sifətdir. Bizə deyir isimdə olsun. Getdi bu. Bizimkilərdəndir. Biz sözün kökü, bizim yiyəli, bizimki isimdir. lər e, cəm şəklisidir. dən nə olacaq? A, deməli Hal şəkitsdir, xəbərlikdir. Burada nə yoxdur? Mənsubiyyət yoxdur. Bu getdi. Dayı sözün köküdür. Mənim dayım gilliksiktir. Də burada olacaq yerlik, dir də şəxsənlüğə. Nə olmadı? Lar'lər olmadı burada. Hamsını istəyir bizdən. Oxuyanlarımızdandır. Oxu sözün kökü an and feli sifətdir. İsimləşib oxuyanlar ımızdandır. Burda bütün şəkilçiləri var ismin. Ancaq ismin üzərində deyil. Oxuyan feilin sifətin üzərindədir. Bu da getdi. Məktəb sözü məktəblilər imizdandır. Burda məktəbli sözü isimdir, məktəbli, kəndli, şəhərli isimdir. Cəm də var, mənsubiyyəti də var, halı da var, xəbərliyi də var. Cavab olacaq E variantı. Cümlələrin birində işlənmir sifət yalnız hansı sualına cavab verir? Yadınızda qalsın, K üstü 4 və dək dəki ilə düzələn bütün sifətlər yalnız hansı suala cavab verir və bunlar dərəcəyə görə dəyişmirlər bunlarla yarananlar. Yaxşı insanlar həyatımıza bir lütfdür. Yaxşı, necə, nəcür, bu getdi. Onun kimi xəssis adam qarşıma çıxmayib. Necə adam, nəcür adam getdi. İnsanların dəyərlərinə səmimi yanaşmaq fəili ilə əlaqələnən sifət deyil. Cəmilin sabah, sabahkı, dünən, dünənki, bayaq, bayaqki Bunlar sifətdir. Daha bunlara zərf demirsiniz. Hansı çıxışı? Nəcür deyə bilmirəm. Yağlı yeməyi çox da xoşlamıram. Mən yağlı yeməyi çox da xoşlamıram. Mən yağlı yeməyi çox da xoşlamam. Çox burda ədaddır. Yağlı nəcür, necə yeməyi? Buna hər sualı verirəm. Bizə konkret hansı suala cavab verə? Yalnız deyirsə köklü 4-lə, daxədəki ilə düzələnini tapıram. Yadınızda qalsın ki, bağdakılar sözü, bağımızdakılar sözü üzərində nə qədər də bunlar cəm şəkilçisi, mənsubiyyət hal, xəbərlik görsəniz belə bu söz yenə də sifətdir. Və siz isimləşib, isimləşmə də nitq hissəsinin dəyişməyəcək. Sabahçılarımızdandır. Yenə də sabahçı orada sifət olacaq. Çünki qramatikləri atanda başlanıçda qalır sabahçı. Sabahçı da nəyidir? Sifət. Və salam deyirsən ki, bu cümlədə sifət var. Hansı cür gəldi? Yalnız iki söz feildən düzələn sifətdir. İki söz feildən düzəlib. Bizə lazım bu ikisi. Sevməkdən sevgi ismi yaranıb, sevgi ismindən sevgili köküb, feildir. Yaranma deyəndə sonuncu leksikdən əvvəldə əlimdə nə qaldı? Sevgi ismi yaranan isimlən. İstəməkdən istək ismi yarandı, istək ismindən istəkli sifəti yarandı. Bu da iki dənə sifətdən yox, yəni feildən yox, ismindən yarandı. Sevməkdən imli bütöv leksikdir. Bir dənəsi bu feildən yarandı. A variantı getdi. Sonra deyir ki, B variantında küsməkdən küscün, aşağı zərfindən aşağıdakı, feildən küscün sifəti yarandı. Aşağı zərfindən aşağıdakı sifəti yarandı. Dolmaqdan dolu sifəti yarandı. 2 feil sifətdən düzə, yəni daha doğrusu 2 sifət feildən düzəldi. Sərən sözü sadədir, zərafatcıl isimlə düzəldi, böyüməkdən böyük sifəti düzəldi, feildən getdi bu da, düzmək feilindən düzgün sifəti, vurmaqdan vurğu ismi, vurğudan vurğulu sifəti getdi, tanımaqdan tanış ismi, tanışdan da tanışlıq ismi yarandı. Qorxmaqdan qorxu ismi, qorxlu ismindən qorxulu sifəti yarandı. Dad ismindən dadlı sifəti, soyumaqdan soyuq sifəti Yəni burada da olmadı. Bunda demişdi. Cavab olur B variantı. Sonra ə, ümumi qrammatik mənasına görə biri fərqlidir. Ümumi qrammatik mənasına görə fərqlidirsə 4-ü N-in nitq hissəsidir, biri fərqli nitq hissəsidir. Baxaq. Ə, sənətkar isimdir, hoqqabaz isimdir, qaçqın isimdir, incəlik isimdir. İnatkar necə sifətdir. İnad inatkar İsimdən düzəlmiş sifətdir. Cavab olur A variantı. Sonra cümlələrin birində qeyri-müəyyən miqdar sayı cümlənin xəbəridir. Çoxları nələr baş verdiyindən xabersizdir. Cümlənin xəbəri xəbər, xabersizdir sifəti ilə ifadə olunmuşdur. Onların çoxları burada mübtədadır, qeyri-müəyyən miqdar sayı. Birincilərin dəyərini sonralar bilirsən. Bilirsən nə zaman sonralar Nəyi bilirsən, birincilərin dəyərini. Burdakı heç sayı müstəqil cümlə üzvü deyil, birləşmənin tərkibindədir. Bir çoxu həqiqəti görə bilmir. Görə bilmir kim bir çoxu. Yəni burada da xəbər vəzifəsində deyil. Onun sənə sevgisi nə qədərdi? Burada nə qədərdi sual əvəzi idi. Xəbər sual əvəzi ilə ifadə olunub. Sayın sualı olsa da bu say deyil, sual əvəzliyidir. Hal-hazırda ölkədə belələrindən minlərcədir. Min minlərcədir. Xəbərimiz ifadə olundu qeyri-müəyyən miqdar sayılan. Həm özü, həm də köçü say olan düzəltmə söz hansı cümlədədir? Sınaqdakı sifətli 11-ci mürəkkəb saydı. Sırası idi mürəkkəbdir. Test isimdir, tapşırıq çaşdırıcı sifətdir, getdi. Məktəb isimdir, bu əvəzlikdir, məsələ isimdir, barədə qoşmadır. Çoxlu danış oldu. Felin yanında gəlib və zərfdir. Say deyil. Binanın, bina isim, həyət isim, çoxlu polis toplaşmışdı. Deməli, deyir, düzəltmə söz hansıdır? Həm kökü, həm də özün. Bu qalsın. Birinciliyi uğrunda bir sayından birinci ismi yaranıb. E, daha doğrusu, sayı yaranıb. Birinci sayından birincili ismi yarandı kökü saydı amma özü isimdir. Birincilik nə isimdir? Cibindən yüzüyü çıxarıb stolun üstünə qoydu. 100 Yüz sayından yüzlük ismi yaranıb. Yüzlükdür orada. Yəni burada da özü say olmadı. Elə cavab C-dir. Kökü də saydı. Özü də saydı. Çoxlu sözünə söhbət gedir və ismin qarşısında gəlib miqdarını bildirir, qeyri-müəyyənliyin bildirir. Cavab olur C variantı. Cümlələrin birində əvəzli işlənmir. Akifin akif isimdir, tədbir isimdir, bağlı. Akifin tədbirlə bağlı, haqqında. Yəni bu ə, məlum bəzi planları var. Plan isimdir. Bəzi girməyə nəvazidir, var predikativ sözdür. Bizimkinin çıxışı əvvəlkinin oxşar idi. Bizimki biz əvəzliyindən bizimki ismi yaranıb. Əvvəlki sifətdir. Oxşarı Necə, oxuşar, nəyi, bənzəri, çıxışı, nəyi ismi. Əvəzli işlənməyib. Elə qaldı B variantında. Neçə sual əvəzidir? Kim istəsə suala əvəzlidir. Onu şəxsə vəzifədir. Qonaqları bura zərfdir. Elə ədaddır. Özü təyinə vəzifədir. Cavab qaldı B variantında. Əvəzli işlənməyib. Sonra hansı cümlədə Saydandan sonra gələn söz qrammatik qaydalara uyğun işlədilməmişdi. Bir çox, bir sıra, bunlardan sonra gələn isim həmişə cəm də olmalıdı. Burada işlənib. Min illərdir. Əslində müəyyən miqdar saylarından sonra gələn isim təkdə işlənir. Sadəcə milyon illər, milyon əsrlər. Əgər müəyyən miqdar sayından sonra gələn zaman mənaosu sözdürsə, nisbi olaraq o cəmdə işlənə bilər. Burada doğrudur. Onlarla insan, minlərlədir, bunlarla larca olanlarla həm tək də işlənə bilər, həm cəmdə minlərcə insanlar, minlərcə insan. Bir sıra məsələ, bir sıra məsələlər olmalı idi. Yəni burada səhvdir. Buna görə ki, biz demişik ki, bir sıra bir çoxdan sonra gələn isim cəmdə işlənməli idi. Çox analar, çox ana da ola bilərdi, çox analar da ola bilərdi. Çox çoxludur. Bunlardan sonra gələn cəmdə olacaq, təkdə də ola bilər. Amma azdır, xeylidir, bir azdır, bir qədərdir, bir neçədir. Bunlardan sonra gələn isim həmişə təkdə olacaq. Sonra hansı cümlədə vergül düz qoyulub? O mənciyəzi hələ bu qədər tərif etməmişdi. Mən GS, körpə GS. Bu neçənci kitabdır? Neçənci əvəzlikdir? Biz demişik ki, o bu mübtədad olub, kim nə sualına cavab versə də, özündən sonra əvəzlik gələrsə, vergül qoyulmaz. O gedəndə sənə deyərəm, feili bağlama gəlibsə vergül qoyulmaz. Bu məni də aldadıbdı. Əvəzlik gəlib, vergül qoyulmaz. O səndən güc qüvvət alır, kişi. Sən əvəzlikdir, vergül qoyulmaz. Mən cis isimdi, o tərif etməmişdi. Mübtəda rolondadır özündən sonrasına baxdım. Həm mübtədadır, həm isim gəlib, A variantında qoyulacaq. Belə tələbələr. Yəni bu qədər, inşallah ki, zəhə baxarsınız, sizin üçün də faydalı olmuş olar.